Siz özünüz də bu yaxınlarda cəbhə bölgəsindən gəldiniz. Bildiyiniz kimi Azərbaycan və Ermənistan arasında gedən bir müharibədə Ermənistan tərəfi mülki əhalini hədəfə alır. Ümumiyyətlə, cəbhənin kəndlərdə mülki əhalinin vəziyyəti necədir və oralarda nə baş verir? Mən də hər kəsi salamlayıram. Öncəliklə sizə də təşəkkür edirəm proqrama dəvət etdiyiniz üçün. İlk əvvəl torpaqlarımızın azadlığı uğrunda canından keçən şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Məkanları cənnət olsun deyirəm, ailələrinə başsağlığı, səbir diləyirəm. Əmin olsunlar ki, ailələri, şəhidlərimizin qanları yerdə qalmayacaq və mütləq şəkildə torpaqlarımız bütövləşəcək. Bizim hər birimiz bugün hər evdən, az qala hər evdən şəhid çıxmasına baxmayaraq, o evdə hər kəsin bir ruh yüksəkliyi var. Biz inanırıq ki, qələbə qazanacaq. Bugün olmasa da sabah mütləq qələbə qazanacaq, biz mütləq torpaqlarımıza qayıdacaq. Ona görə də yəni sizin özünüz də kütləvi informasiya vasitələrinin nümayəndələri olaraq hər biriniz görürsünüz, fərqindəsiniz ki, indiyə qədər heç bir zaman olmadığı kimi xalq bütövdür. Artıq millətləşmə prosesi bizdə yekunlaşıb, hamımız birlikdəyik, etniklərlə bərabər, hər birimizlə bərabər Azərbaycan vətəndaşları olan, Azərbaycanın vətəndaşı olan, hər kəs birdir. Bugün bizim birliyimizi kimsə poza bilməz, bugün bizim birliyimizə kimsə xələl gətirə bilməz. Arada təbii ola bilir, ürək bulandırmaq istəyənlər, su bulandırmaq istəyənlər olur, amma onların hər birinin özünüz də şahidsiniz ki, cavabları kifayət qədər yerindəcə verilir və bitir. Ona görə də bizə ancaq və ancaq uğurlar diləmək qalır. Xalq, dövlət, ordu hamımız birlikdəyik. Mülki əhalinin vəziyyəti necədir? Mülki əhalinin yaşamı necədir? Bildiyiniz kimi cəbhə bölgəsində həftədə demək olar ki, biz gedib gəlirik. Bu yaxınlarda Tərtərdə olmuşduq. Tərtərdə mülki əhalidən qadınlar, az yaşlılar, uşaqları çıxardıblar. Dövlət onların təhlükəsini qorumaq üçün xüsusi yerlərdə yerləşdiriliblər. O ilə bağlı problem yoxdur. Ancaq bilirsiniz, özünüz də şahidsiniz ki, ərazilərdə, cəbhə bölgəsində nə qədər desəniz də həmin ərazilərdə, kəndlərində, küçələrində kişilər çıxmırlar, qalıblar, kişilər oradadırlar. Bu biraz narahatçılıq doğurur. Niyə? Çünki baxmayın, erməni tərəf, qarşı tərəf bizimlə necə vuruşur? Hər birimiz bunu bilirik. Mərd deyillər. Bizim torpaqlarımızda oturub, bizim torpaqlarımıza iddia edirlər. Ancaq bu artıq son olacaq. Sadəcə həmin torpaqlarda, cəbhə bölgəsində bizim mülki əhalimizin olması, həmin o evin böyüklərinin, kişilərinin olması bir tərəfdən əsgərlərə də ruh yüksəkliyi verir. Əsgərlər də onlara ruh yüksəkliyi verir, həmin sakinlər də ruh yüksəkliyi verirlər, bir-birlərinə dayaqdırlar. Yəni, bacardıqları qədər çalışırlar, can təhlükəsini qorusunlar, ancaq qarşı tərəfə təbii ki, güvənmirik. Onlar haradan istədikləri yeri vura bilirlər. Özünüz də bildiniz ki, dünən mən başsağlığı diləyirəm, ailələrinə səbir arzuluyuram. Qəbirsanlıqda saldırı nəticəsində 4 mülki əhalini itirdik, yaralılar var. Eyni qəbirsanlıqda mənim atam da dəfn olunub və biz dəfin olunan insanlarımızın, bu həyatdan köçənlərimizin yerlərindən narahat oluruqsa, təbii ki, mülki əhalimizin də təhlükəsliyini dövlət tərəfindən təmin olunmasını hər zaman istəmişik və bu da şükürlər olsun ki, təmin olunub. Ona görə bir narahatlıq yoxdur. Yeganə narahatlıq orada yaşayan kişilərimizin, atalarımızın, dayılarımızın həmin yerdə qalmalarıdır. Biz, mən şəxsən öz adımdan çox istəyərdim ki, onlar özlərindən ehtiyatlı olsunlar, həyatlarından ehtiyatlı olsunlar. Tamir xan, bildiyiniz kimi müharibə zamanı mülki əhalinin hədəfə alınması bütün konvensiyalara, beynəlxalq konvensiyalara ziddir. Azərbaycan tərəfi bu mülki əhalinin hədəfə alınmasının cavabını layiqincə verə bilirmi beynəlxalq qaydada? Bilirsiniz ki, ümumiyyətlə, Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsinə əsasən Ermənistan tərəfi artıq 27 ildir ki, 26 ildir ki, atəşkəs imzalanmağına rəğmən, Birləşmiş Millətlər Təşkilatının 4 qətnaməsinə rəğmən bütün müddəaların hər birini pozub, indiyə qədər də pozub. Təəssüflər olsun ki, Dünya Birliyi buna susub, niyə susub, onun köklü səbəblərini mən bugün demirəm, bugün onun yeri deyil artıq, bizim günahlarımız nə idi, hakimiyyətimizin günahı nə idi, beynəlxalq təşkilatların günahı nə idi. Bugün onları kənara qoymuşuq, biz qələbə qazandıqdan sonra torpaqlarımızın ərazi bütövlüyünün
təmin etdikdən sonra həmin o problemləri yenə də danışacaq. Biz öz yerimizdəyik, ancaq bugün haqlı tərəf kimdirsə onun yanındayıq, haqsız tərəfin qarşısındayıq. Ermənistan tərəfi hər zaman pozub atəşkəsi, BMT-nin qətnamələrinə qarşı çıxıb, zid çıxıb, təəssüflər olsun ki, mülki əhalini hədəf almaları davam edir. Bunun qarşısını biz təbliğat vasitəsilə beynəlxalq təşkilatlara, digər demək, beynəlxalq qurumlara öz materiallarımızı göndərməklə dövlət səviyyəsində hər birinin təmin etməliyik. Yəni ki, informasiya cəbhəsində çox güclü olmalıyıq və düşünürəm ki, informasiya cəbhəsində kifayət qədər artıq irəliləmişik. Bir video çıxırsa, bizə qarşı təxribat hazırlayırlarsa, həmən onun qarşısını özümüzdə ala bilirik. Şükür ki, bugün özünüz də görürsünüz ki, istər Fransa olsun, istər Almanya olsun, istər Amerika olsun, Rusiyanın özü belə artıq başlayıb Ermənistana verdiyi dəstəyi geri çəkməyə. Çünki bilirsiniz necədir, get-gedə artıq görürlər ki, Azərbaycan tərəfi haqlı mübarizə aparır, haqlı tərəf olaraq torpaqlarının işğalının azad olmasını istəyir. Ona görə də həmin tərəflər, bizə qarşı olan tərəflər artıq başlayıblar fikirləşməyə. Necə deyərlər, güclər mühakimə olunmur. Biz qazanacaq, biz güc olacaq, o zaman görəcəksiniz ki, beynəlxalq təşkilatlar haqqı olan tərəfin yanında olacaqlar. Biz həmin o haqqın demək, öz yerini tapması üçün çox işləməliyik, çox çalışmalıyıq. Həm arxa cəbhədə, həm ön cəbhədə. Tabii ki, bəs yerli icra hakimiyyətləri mülki əhali ilə işləyə bilirmi faktik olaraq? Yerli icra hakimiyyətləri dedikdə, bəzi cəbhə bölgələrində onların işləməmək kimi bir lüksləri yoxdur. İşləmək məcburiyyətindədirlər. İşləməsələr cavablarını mütləq alacaqlar. Mən məsəl üçün buradan qeyd edeyim, bilirsiniz ki, tərtərdən iki dəfə millət vəkiliyinə namizədliyimi verdiyim üçün ümumilikdə ən çox bələd olduğum, məmurlarını tanıdığım yerli hakimiyyət orqanlarından tərtərin məmurları olub. Ümumilikdə təbii ki, haqsızlıqlara qarşı hansı məmur haqsızlıqlar edibsə insanlarımıza, vətəndaşlarımıza qarşı hər zaman onların cavablarını vermişik, insanlarımızın haqlarının qorunması üçün kifayət qədər tələblər irəli sürmüşük, problemlərin həll olunması yönündə və s. Ancaq ümumilikdə isə yenə də cəbhənin olmasına rəğmən, müharibənin olmasına rəğmən, savaşın olmasına rəğmən tərtərdən şikayətlər yenə də gəlməkdə davam edir həmin o məmurlar tərəfindən. Təəssüf ki, bugün nə məmuru yerli hakimiyyət orqanlarında olan tərtərdən bildiyim, tam olaraq rahatca deyə bildiyim, haqqa girməmək şərti ilə, nə millət vəkili, nə məmurlar, bugün baxın efirlərdən, təəssüf ki, həmin məmurlar xalqa deyə biləcəyi sözlər çox azdır. Bugün xalq dövlət birlikdə sözləyir, bugün o məmurlar yoxdur, bugün o məmurlar pərdə arxasında qalıblar, bugün o məmurların sözünə də ehtiyacı yoxdur. Bugün xalq dövlət birlikdədir, xalq, dövlət, ordu birlikdədirlər və sona qədər də birlikdə olacaq və bizim birliyimizi nə hansısa rayonun icra başçısı, nə də hansısa bir məmur o birliyi poza bilməyəcək. Tabii ki, siz yaxşı bir məsələdə toxundunuz. Biz təəssüf ki, istər kütlə informasiya vasitələrində, istərsə də yerlərdə real olaraq həmin bölgələrdən seçilmiş deputatları görə bilmirik. Yəni, istər Dağlıq Qarabağ məşğul etmiş digər rayonlardan seçilən deputatları, istər cəbhəni rayonlarda seçilən deputatlar. Haradadır bu deputatlar? Əslində, bu, hər kəsin verdiyi bir sualdır. Hamı bu sualı verirdi zaman-zaman. Nəinki savaş gedən bir müddətdə, hətta savaşın olmadığı, düzdür, biz illərdir artıq müharibə şəraitində yaşayan bir ölkəyik. Amma bu ateşin olduğu zamanlarda, bugün biz o millət vəkilini görmürük, doğru mu? Biz bugün o məmurları görmürük, doğrudur mu? Heç bu topların, mərmilərin atılmadığı zamanda belə biz onları insanların yanında görməmişik. Bunların mahiyyəti budur. Yenə də deyirəm, bugün həmin məmurlarla bağlı hansı problemlər varsa, etdikləri hansı qanunsuzluqlar varsa, iki qat onların boynuna yazılacaq, iki qat onların məsuliyyətinə yazılacaq, biz onları bir-bir qeyd edirik. İnşallah xeyirlisi ilə zəfər qazanaq. İç rəngli müqəddəs bayrağımızı Şuşada sancacağıq, Kəlbəcərdə sancacağıq, Laçında sancaz zaman. Bütün o proses bitdikdən sonra mütləq şəkildə əmin olun, onların cavabını mütləq xalq verəcək.
Hər kəs o məsuliyyətindən necə qaçmışdısa, bugün biz hamımız birlikdəyik. Bugün fəhləsindən tutmuş zəngin adamına qədər. Baxın, hər kəs çalışır ki, cəbhəyə öz köməklərini eləsin. 3-5 nəfəri çıxıram, onların hər zaman olacaqlar. O, yəni, o qaçılmazdır. Amma kim onları eşidir ki, kim onları dinlir ki, biz yenə də deyirəm, birlikdəyik, heç kim xələl gətirə bilməyəcək bizə. Güclü olaraq biz haqqımızı alacaq mütləq. Ona görə də həmin o məmurlar isə o deyir, qiyamətə qalmayacaq olan hesabları, narahat olmasınlar. Bir məsələni də xüsusi qeyd etmək istəyirəm. Şəhidlərimizin dəfn mərasimlərində olan zaman onların övladlarını görürəm, onların övladlarına baxıram və çox təəssüf hissi və ürək ağrısı ilə qeyd edəcəm bunu. 1992-ci ildə 9 yaşı tamam olmamış Tamilla da atasını Qarabağ döyüşündə itirdi. Tamillanın da atası şəhid oldu və Tamillaların ataları şəhid oldu 28 il bundan öncə. Baxıram, 2020-ci ildə də eyni yaşlı uşaqlar yenə də atalarını itirirlər. Ona görə də mən öz adıma bir şəhid qızı kimi, Azərbaycan vətəndaşı kimi, Azərbaycan hakimiyyətindən də tələb edirəm ki, bu davanı dayandırmasınlar, mütləq şəkildə sona dək getsinlər, şəhidlərimizin qanı yerdə qalmasın, o insanların, ailələrin, anaların, bacıların, həyat yoldaşlarının heç olmasa ürəklərinə sərin su sərpilsin ki, onların doğmalarının, sevdiklərinin, həmin o şəhidlərimizin qanı yerdə qalmadı. Biz sona dək gedəcəyik, bir daha deyirəm, biz torpaqlarımızı işğaldan azad edəcəyik. 27 ildir bu torpaqlarımız işğal altındadır. Özü elə bir mənfur düşmənin işğal altındadır ki, elə bir mənfur qonşunun himayədarlığı altında bizim torpaqlarımız işğal olunub ki, bu acınacaqlı bir vəziyyətdir. Ona görə də Azərbaycan xalqı bu birliyini yenə də nümayiş etdirəcək, hər kəs bunu görür. Bütün dünya gördü və mən əminəm ki, illər sonra yenə də Azərbaycan xalqı, Azərbaycan milləti qəhrəman xalq kimi tarixə düşəcək və mən əminəm ki, Azərbaycan dövlət olaraq mütləq şəkildə tarix yazacaq.